Axı bəzən insan görürsən, deyir mən dua edirəm, amma heç Allah mənim duamı qəbul eləmir. Duanın qəbul olmama səbəbləri və şərtləri var. İlk öncə bu məsələyə toxunağın, əzizlərimiz. Belə deyil ki, istənilən duanı biz görə bilək və onun nəticəsini qulağımızla duyub, gözümüzlə görə bilək. Bizim bu fani dünyada o qədər dualarımız var ki, qəbul olur, amma biz insanlar onun fərqinə vara bilmirik. Məsələn, yolda gedərkən istənilən real bir avtomobil qəza şəraiti yaranır. Amma o hadisədən sən ötürsən. Biz bəzən onun fərqinə varmırıq, amma düşünmürük ki, bizim etdiyimiz dualar bizi o real ölüm təhlükəsindən qorudu. Bəzən görürsən, bir insan övlad sahibi deyil. Allah Müteal bütün övlad arzusunda, həsrətində, intizarında olanlara bu rəhmət, bərəkət, məğfirət ayının hörmətinə o sevinci onlara yaşasın. Görürsən, illərlə də övlad sınağı ilə bir neçə dəfə ziyarətə gedir, bir neçə il üstündən keçir, Allah Müteal ona bir gözəl, əməli salih övlad nəsib edir. Üstündən il keçdiyi üçün insan onun fərqinə varmır ki, illər öncə etdiyim ziyarətin, etdiyim duanın nəticəsidir. Amma belə deyil ki, biz hər zaman onun fərqinə vara bilək və hiss edək. Bəzən Allah Müteal bizim etdiyimiz duaların mükafatın ahirətə zəxirə saxlayır, azuqə saxlayır. İstəmir elə hər istədiyimizi bu dünyada versin. Hədislərdə var, İmam-ı Baqir əleyhissalam buyurur, ola bilər bir bəndənin duasını Allah Müteal 40 il gecikdirsin. Yəni bir dua etsin, onun duasını 40 ildən sonra. Hətta tarixdə var, İmam-ı Cəfər Sadiq əleyhissalam buyurur, Musa Peyğəmbərlə Harun məlun Fir'una nifrin elədilər, Allahdan dua elədilər. Quran-ı Kərimdə Yunus surəsinin 89-cu ayəsində Allah Müteal Musa Peyğəmbərə buyurdu, Qəd ucibət dəvətukuma. Dua eləyən anda Allah Müteal vəhy elədi ki, ya Musa, ya Harun, sizin duanız qəbul oldu. Amma 40 ildən sonra həyata keçdi. Dua anında Allah Müteal buyurur, sizin etdiyiniz dua qəbul oldu, amma onun əməli göstəricisi, nəticəsi 40 ildən sonra baş verdi. Belə deyil ki, biz elə Allahdan istəyəcək həmin, Allah Müteal elə yerində dərhal bizim duamızı qəbul eləsin. Odur ki, tarixdə çox olub. Dua ediblər, amma müəyyən səbəblərdən duaları gecişib. Baxsaq Kumeyl duasına, əlhəmdülillah çoxlarınız əhli əməlsüz duayı Kumeyli oxursunuz. Bir bəndində Həzrət orada buyurur ki, ey mənim Allahım, əlbət ki bu bir sözlərdir ki, Əli ibn Əbi Talibdən uzaqdır. Bəs sual yarana bilər ki, nədən Mövla Əlimiz bu kəlamları, ifadələri Allaha səslənib münacat eləyib? Cavab ondan ibarətdir ki, ağamız Mövla Əli istəyir, bizə Allahla danışmağın üslubun, qaydasın, yolun öyrətsin. O ki bilirdi, o sözlərindən, münacatlarından biri Kumeyl ibn Ziyad deyir, mən eşitdim, Həzrət buyurur ki, Allahümmə xfir zünubiyəlləti təhbisü dua. Allahım, mənim o günahlarımı bağışla ki, dualarımın qəbul olmasına maniyə yaradır, maniyə sədd çəkir. Biz bəli, bugün məsciddə dua edirik, uzun uzadı səcdələrdə qaldıq, günümüz boyu zikr edirik. O belə bir beyt, şeir var, bir beyti bəndi bundan ibarət ki, zahirdə uzun təsbih ilə zikri deyirsən, vəllahi batində yetim həqqini yeyirsən. Ola bilər, bizim dualarımızın qəbul olmama səbəblərindən, mühüm göstəricilərindən biri də budur ki, biz düzdür ibadət itaat edirik, zikr edirik, Allahı çağırırıq, dua edirik.
Amma çıxandan sonra görürsən, bəzilərimiz ibadət itaət eləsə belə yenə yalan danışır, yenə vədə xilaflıq eləyir, yenə naməhrəmə baxır, yenə musiqiyə qulaq asır. Bir dör, iki dör, maşallah tabi biz saymadığımızı siz özünüz sayın. Bunlar hamısı üst-üstə yığılar, səbəb olar ki, bizim dualarımızın qəbul olmasında maniyə olsun. Və duamızın həyata keçməmə əlbət ki, səbəblər çox, biz çalışdıqca xülasə bir şəkildə qeyd edirik. O başlıca səbəblərdən də biri, görərsən, bəzi duaları biz istəyərik, amma Allahın rəhmətindəndir ki, bizi istədiyindən o dualarımızı həyata keçirməz. Məsələn, biri illərləndir, gecə günüz ağlayır, Allahdan övlad istir. Amma Allah mütəala ona övlad nəsib eləmir. Nə məlum, o istədiyi övlad onun qatilinə çevrilməyəcək. Bəlkə Allahın elə rəhməti o elmi lədünnüsündəndir ki, ona vermir onu istədiyindən. Çünki onun cəmiyyət içərisində olan illərlə qazandığı dəyəri, qiyməti, abru, hörməti görərsən övlad aparar. Allah cümləmizə əməli salih, Quran və Əhl-i Beytin dediyi şəkildə ömrünü keçirən övladlar cümləmizə nəsib etsin. Bu bənziyir nəyə? Daha da bunu aydın şəkildə başa düşək deyə. Allah övladı olanların övladını saxlasın, üzr istərəm ata-babalarımdan, ana-nənələrimdən. Görərsən, o az yaşlı, indi əməli şəkildə yaşayanlar bilir də, o balaca uşaq əlindən ata tutub, məsələn, bazara gedib. Axı, uşaq elə gördüyünə ağlayar da, mənə al deyər. İndi hamımız uşaq olsuq, böyük kişi də olsuq, saç-saqqal ağarsaq da o yolu hamımız keçmişik. Görürsən, uşaq ağlayır atasından, mənə bunu al. Amma ata aqildir, düşüncəlidir. Amma uşağın o anda onun ona ziyanlı və zərərli, faydalı olub olmamadığının fərqinə varmır. Könlü istəyir və ağlayır, atasından istəyir, onu onun üçün alsın. Amma ata hər zaman elə uşaq ağlayıb istədiyini onun üçün almır. Ata baxır ki, əgər bu ağladığı doğrudan da istədiyi uşağın xeyrinədirsə, o zaman onu onun üçün alır. Allah mütəalda əzizlər, bunu müqayisə etdik ki, daha da məsələni aydın şəkildə başa düşək. Biz bizim xeyrimizə olub olmayanların və yaxud bizə dərdi dəyər dəyməz, ziyanlıdır, xeyirlidir, fərqinə varmadan Allahımızdan onu istəyirik. Amma Allahımız da elə bizim hər istədiyimizi bizə vermir. Hansı şeylər ki, bizim xeyrimizə, bizim dərdimizə dəyər, o zaman onu bizə nəsib edir. Və duanın gec qəbul olma səbəblərindən biri də, bunu da deyəm, çox vaxtınızı almayam, səbəblərdən də biri budur ki, axı bir-birini çox istəyən insan, bizim bu yaşadığımız həyatda bu eşqilər məcazi eşqilərdir də, keçəri hisslərdir. Görürsən, cavanlığında insan birinə eşq, məşuq, aşıq, leyli, məcnun, amma bir müddətdən sonra ən nifrət elədiyi insana, illərlə belə xatırlamadığı bir insana çevrilir. Amma o istəkli anlarda insan hər zaman gecə günüz belə istəyər o istədiyi insanla danışsın. Bəzən yorğun halda belə o çox istədiyi insanla onun danışmasıyla yorğunluğu insandan çıxar. Nələrə işarə elədiyimizi əlhəmdülillah da siz əhli işarəsiz də bilirsiniz nələrə işarə eləyirik. Amma həqiqi eşq Allahla bəndə arasındadır. O eşq ki, heç zaman sönməz, heç zaman tükənməz, heç zaman bitməz. Allah da bilirsiniz əzizlərimiz, bəzilərimiz istəyirik, ağlayırıq, sıtxırıq, amma Allah mütəal yenə vermir. Bilirsiniz niyə? Allah mütəal o istəkli bəndəsinin səsini eşitməkdən xoşlanır. İstir ki, mənim bəndəm mənim üçün dua eləsin, mən onun səsini eşidim, onun iniltisini, naləsini eşidim, o həzin səsini eşidim və
hər dəfə verməməsi ilə o Allahının yolunda daha da israrlı olur və Allahdan daha da çox yapışır.